Hər kəsə salamınız, sabahınız xeyir olsun. Bugün istədim açılışı buradan eləyim. Çünki demək olar ki, mətbəxtdə olacaq bugün bütün işlərimiz. Anam gel uzun zamandan sonra bizə gəlirlər və əslində dünəndən təxmini bilirdim, amma bugün dəqiq oldu. Gəldi, yazdı ki, bayaq gəlirik. Ona görə bir kişi hazırlamaq istəyirəm. Sizinlə bir yerdə eləyəcək. Vlog almaq istədim bugünü. Burada da səhər yeməyim var. Dünəndən qoymuşdum. Bunu indi yiyib, sonra arxasınca kofemi içib işlərimə başlayacağım. Bilmirəm, fikrimdə bir iki şey var. Yulaf kotleti istəyirəm edeyim. Yalançı cheesecake edəmək istəyirəm çayını içməyə. Həyətdə samovar çayı edəcək. Bəlkə cirəli aş pişirərəm. Belə, yəni ailəmiz də özümüzkilərdə yüngülvari bir şeylər eləyəcək. Bu arada biz də bu qırışlı pişirmə çox takılmayın. Məncə artıq öyrəşmişsiniz siz. Mən evdə demək olar ki, qiymərimi ütüləmirəm. Ümumiyyətlə, ütüyə ev işləri arasında ütü ən nifrət elədiyimdir. Belə dedim, onu da deyim ki, yəqin ki, yazanlar olacaq. Yeməyimi də yəqin ki, soruşacaqsınız. Sütlü, yulaf, altda şaftaldı və üzərinə belə kişmişlər qoymuşam. Mənə nuş olsun, sonra başlayaq işlərimizə. Qızlar, bir şey istəyirəm sizə göstərim. Mən əncərdən belə bir şey hazırlamışam. Səliqəsiz göründüyünə baxmayın, necə gəldi kəsmişəm. Özüm ki, fərqli-fərqli formalarda olsun ki, ərtunca da maraqlı olsun yemək. Düzdür, meyvə qurularını çox bəyənir ərtunc. Amma buna həm də şəkər tozu qatmamışdım. Yəni, normalda əncəri pişirirlər, içərisində şəkər tozu, ədviyyatlar, biraz da un qatırlar ki, yaxşı preslənsin. Amma bu dəfə mən ancaq ədviyyatlar qatdım, şəkər tozu qətiyyən qatmadım, öz suyunda pişdim. Sonra ədviyyatlarını vurdum və blenderdan keçirdim ki, tam həlim olsun. Görürsünüz, belə formadadır. Bu belə qara deyildi təbii ki, qəhvə idi. Taxtanın üstündə düzdüm, ikicə günə belə qupquru oldu. Hətta biraz deyərdim ki, çox nazik olub, qalın eləyə bilərmişəm. Amma çay içməyə çox qəşəkdir. Baxın, nazili belədir. Belə. Dadına baxdım, superdi. Ərtunc da hətta 3 dənəsini yedi. Çox xoşdadı. Yəni, şirinliyi falan da öz yerindədir. Yəni, normal əncir qurusu kimi şirin olmasa da qəşəng dadı var. Yəni, xüsusilə də sağlıqlı olmağı məni sevindirdi ki, belə deyək, tam rahatlığından Ərtunca verə biləcəm. Özüm də həmçinin yaşıl çayların yanında içəcəm. İndən sonra yenə əncir olanda belə az-az da olsa hazırlayacağım. İstədim sizinlə də bölüşüm. Bunu indi kəsmişəm və çevirərkən, yəni kəsirik, kəsib, çeviririk, digər üzü də biraz quruyur. Bir gündə digər üzü qurudu. Və indi belə bankanın içərisində mən bunları yığacağam. Və haradasa bir həftə falan qalır. Amma inanmıram, bizdə bu yəqin ki, bir həftəyə də hətta bitəcək. Çünki dediyim kimi, Ərtunc da xoşlayır. Mən özüm də xoşlayıram çayla meyvə qurularını içməyi. Belə baxın. Deməli, qızlar, indi istəyirəm şirniyyatımı hazırlayım. İlk dəfə sınayacağım bir şey olacaq. Əslində, elə özüm üçün bunu eləməyi nəzərimdə tutmuşdum. Amma elə oldu ki, qismət oldu, inşallah mamagildə dadacaq bundan. Yalançı cheesecake eləyəcəm, kəsminkli piroq belə deyək. Məndə burada var haradasa 50 qramdan biraz artıq, 60-70 qram kərə yağı, yarım stəkan şəkər tozu və 1 stəkan un. Bir də qabartma tozu, haradasa 1 çay qaşığı, Bir dəqiqə çay qaşığı gətirəm. Aha, bir də haradasa 2-3 yemək qaşığı kakao. Bunun hamısını indi qarışdıracaq və umaz şabına gətirəcək. Yağ da bu arada görürsünüz, çox yumuşaqdır. Bir dəqiqə əlimi sileyim. Çox yumuşaq idi, yəni otaq temperaturunda bayaqdan qalıb. İndi bunun içərisini belə qalanda mən narahat oluram, siyirəcəm onun hamısını. Kakao tökürük, haradasa 2-3 yemək qaşığı. Çox olmalıdır, yəni bol olsun kakaosu. Və paketin hamısını boşaldıram. İnşallah qapqara olmaz.
Sonra haradasa bir çay kaşığı qabartma tozu. Bu kadar bəs eləyir. Burada da salatımın içini hazırlamışam. Yuxa salatı hazırlayacağım. Yayma salatı belə deyək. Və bir də börek fason bir şey eləmək istəyirəm. Burada şor, peynir, qarışıqdır. Bir də göyərti. Onlar da belə marketdən aldığım hazır xəmirlərə büküb qızartacağım. Buzuqdaydı, qoymuşam açılmağa. Yarım stəkanda şəkər tozunu indi əlavə edirəm. Yağımı da şimdi qalanları tökün bura. Aha. Qızla bunu əvvəl biraz belə qarışdırın. Sonra uma çalına gətirmək üçün əlimlə qarışdıracağım. Kakaom əslində çox görmüşdü, amma deyəsəm az olacaq. Qızlar, gördüyünüz kimi umacı hazırladım belə bir şəkildə. Biraz ətrafa dağılmışdı, onları yığışdırdım. Burada məndə var simetan, xama, bilməm, hansı olsa yəni onu istifadə edə bilərsiniz. Bunu açım. Aha. Mənə hardasa lazım olacaq yenə yarım stəkan şəkər tozu. 3 yumurta. Əslində səhv elədim, bu qabı götürməliydim buna. Eyb yox. Deməli, bir bunları qarışdırım, sonra simetanı əlavə edərəm. Bir də manna gedəcək, bizdə irmik istifadə olunacaq kremimizə. Krem deməyə arada, yəni pirogumuzun içliyi olacaq, belə deyim. Deməli qızlar, soba qabımın altına yağlı kağızı qoydum. Bu arada bu görüntüyə görə üzürlü sayın. Artıq məndə çiy yeyilib. Çox da keyfiyyətli çıxmadı bu qab. Buna görə yenisini almalıyam. İnşallah bu dəfə alanda artıq qranit alacağım. Belə adi dəmir olanlarından almayacağım. Hələ ki işimi görürüm. İndi mən alt qat olaraq umacımdan tökəcəm biraz. Yarı-yarı olmalıdır. Amma mən dəqiqliyi ilə eləmədim, yəni gözə yarı yiyəcəm. Bir də istəsəz, indi mən alt qatdan sonra kremi tökəcəm, sonra bunu. İstəsəz kremin üzərində nəsə hansısa meyvələri də qoya bilərsiniz, sonra üst qatı tökə bilərsiniz, amma mən heç nə eləməyəcəm. İlk dəfə olduğu üçün istəyirəm ki, hələ tək özümü eləyim. Görün necə alınacaq sonra. Bu arada kakao, kərə yağı qoxusu elə qəşən görür məni. İnşallah pişəndən sonra da yaxşı bir şey çıxar ortaya. Belə. Bu kremimizi tökək. Bismillah. Yadından çıxır, sonra hansı izləyici yadından sonra güzəl şeylik qeydə verəm videonun altına. Bu dəfə inşallah çıxmayacaq yadından.
Bu da belə. İndi, yəni bu qatda istəsəz üzərinə gilə meyvələr və yaxud nə sansa meyvə əzməsi və yaxud banan eləyib sonra üst qatınızı safa bilərsiniz. Amma mən heç nə eləmədim. İndi belə ötəri səpəcəm. Bunu da qoyaq. Belə qızda, indi qoyuram bunu pişməyə. Görək inşallah tatlı bir şey alınır. Dərmin bir qismini görüb, gəldim çay fasiləsi verməyə. Həmişəki kimi ərtinci yatan saatdə eləyirəm bu fasiləni özüm üçün ki, tam rahatçılıq olsun. Biraz dincəlim. Telefonda da biraz bəzi işlərim var, onları həll eləyim. Sonra durub davam eləyəcəm işlərimə. Mama gəl hələ axşam gələcək, ona görə vaxtım çoxdur. Rahat-rahat işimi görürəm. Belə, burada da qızıl gül ləçəklər tökmüşəm çayımın içərisinə. Bunları qurutmuşdum, neçə vaxt istifadə eləmirdim. Dedim, bu dəfə yaşıl çayıma atım. Əslində, yoldaşım üçün qara çaya atırdım, amma özümə çatmamışdım. Burada da bayaqki əncir qurularından var. Biraz da kişmişlə badam qoymuşam özümə. Bol enerji yığım, sonra durum davam edeyim işlərimə.
Deməli, qızlar, qərara gəldim ki, bir də yulaf kotleti hazırlayım. Çox sadə üsulla hazırlanır. İçərisində də az ərzaqlar gedir. Bunu atam çox bəyənir deyə onun üçün hazırlayacağım. Və iki pors belə deyə hazırlayacağım. Yəni, reseptdə olanın iki qatını eləyəcəm ki, biraz çox olsun. Mən bunu səhv eləməmsə bir dəfə hazırlamışam blogların birində sizində. Ona görə sadəcə deyəcəm içərisində nələr gedir və sürətləndirilmiş şəkildə hazırlayacağım. Normalda reseptdə bir stəkan yulafdır. Üzərinə isti su alırsınız, bir haradasa 10 dəqiqə falan şişməlidir və canına çəkməlidir. Kənarda da bir kartof, bir soğan sütgəcdən keçirirsiniz, suyunu sıxırsınız və həmin yulafın üzərinə əlavə edirsiniz. Bolluca istiot olur içərisində, bir də duzunu da ağız dadına görə əlavə edirsiniz. Belə qarışdırırsınız, kotlet formasına gətirib düzürsünüz bir qaba və qızmar yağa qoyub çox yox, sadəcə bir üzü belə deyə çəhər ayrılaşana qədər qızardırsınız. Yəni kotlet kimi çox qızartmağa ehtiyac yoxdur. Çünki yəni içərisində çiy olan kartofla soğan da acı. Başqa çubuq verim. Gözdə verəcəm sən. Gəl verim. Yəni belə, bu qədər sadə. Amma mən bugün 2 stəkan yulaf əlavə elədim, 2 kartof və 2 soğan sıxmışam artıq sularını. Çünki soğanın acılığı çıxmalıdır, kartof da suyunu buraxmamalıdır. İndi duz və istiot əlavə eləyəcəm. Yəni bunu yenə də deyirəm, ağız dadınıza uyğun olaraq eləyin. Amma istiotu yəni nə qədər bol olsa o qədər yaxşıdır. Xüsusi dad verir, yəni qara istiot. Belə, əlimlə yəni adi kotlet formasına gələnə qədər yoğuracaq və qabın içərisində tam hamısını düzəndən sonra qızmar yağa qoyacaq. Baxın, görürsünüz, yulaf artıq belə canına çəkib, burada üzərinə çıxana qədər su əlavə eləmişdim. Bunu qarışdıranda, əllə yoğuranda, yəni belə bərk olmur, narahat olmayın. Neynirsən axı sən? Neynəmək istəyirsən? Biraz dincəlirəm. Gəlmişəm, burada divanda oturmuşam. Ərtmişdə həm də oyun oynadıq biraz. Həm də öz aləmindədir. Hara çıxırsan? Rahat yer axtarsan özlə. Yastığı at yerə. Rahat oturmamısan axı? Axı, bax. Sən gülü necə maç eləyirdin? Bax. Gecə sağollaşırsan gülünə, sonra yatırsan? Sağ. Yatdın? Hər gün gecə yatmağa gedəndə bütün gülləri ertəncə gəlir öpür, sonra gedir.
Demek ki kızlar, şimdi kartof düzeceğim aşın altına. Aşı hazırlayacağım. Bunu yine vlogların birinde sizinle hazırlamıştık. Ona göre ihtiyaç görmüyorum bir de etraflı izah vermeye. Cireli rezyanalı aş edirəm. Altına kartof düzürəm. Biraz da yaymam var. İsteyirəm yayma düzüm. Belki ortasına koyayım yaymanı. Qıraqlara kartof edeyim. Bitki yağı tökmüşüm ama en sonda düğünün üzerine mən kereyağı dökürüm. Hamı kimi yani. Kereyağsız aş elə bilirəm ki dahtı alınmır. Belə, biraz da böyle yayman var. Saxlamayın onu, onu da koyun. Böyle qazmaq kimi olsun. Bu adi ev yaymasıdır. Çox şey qutardım gördüyünüz kimi mətbəxtdən bugün az hallarda çıxmışam bayaqdan buradayam. İndi istəyirəm ki şirniyyatımı bayaqdan hazırlayıb soyuducuya qoymuşdum. Çıxarım görüm nə vəziyyətdədir. Kəsək onu bir yəni süfrədə kəsmək istəmirəm. Özüm əvvəlcə kəsim ki baxım görüm o krem hissəsi necədir. Çünki ilk dəfə idi hazırlayıram. Biraz dincəlim çıxaracağam onu. Qızlar piroquma indi üzerine koyacağım 3 tane malina buzluqdan çıxarmışam. Əslində çiyələk də qoysam olardı. Sadəcə bilmiyorum, düşündüm ki sulanar. Ona görə çiyələk çünki suyunu bırakır buzluqdan açandan sonra. Çox sadə görünür əslində. Ama bu dəfəlik belə olsun, eybi yox. Peki belə bir şeylər edeyim. Çox sadə görünür. Ama gələn dəfədən daha yaxşı bəzəklər düşünərik bunun üzəri üçün. Həm də elə sadəliyi də özü bir gözəlliyidir. Məncə pis görsənmir. Bunu şəkil üçün yəni Instagrama story üçün qoyacağım. Çünki resepti yazacağım. Yoxsa belə fərq etməz. Yəni yerkən bu üç malinanın heç bir fərqi yoxdur. Yəni onun dadının dəyişməyində. Instagram şu şekilde çektim. Bunun üzerindeki birini de verdim Ertuğrul'a. İndi istesem sizler de vereceğim. Başlayayım bunlara. Elə birinci dilimi kesim görüm. Necədir? Biraz bərk alınıb. Nəsə yumuşak gözlüyordum. Deməli, mən bir yerde səhv elədim ki bunu çox pişirdim. Qorxdum ki içerisi çiğ qalar. Yaxşı pişməz. Ama az pişirməliydim. Aycın. Yaxşı qoyaram. Fərhad gəlsin yeyə. Fərhad gəlsin yeyə. Qızlar, görün nə qəşəng. Çox qəşəng görünür məncə. Əsl cheesecake-ə oxşayır. Amma bu dəfə daha az bişirəcəm ki, bu hissə biraz yumuşaq olsun. Baxın, görün yumuşaqdır. Yumuşaq dəsində. Aycan. Mango. Bunu da qoyum. Yaxşı, qoydum. Thank you.
Bir günün daha sonuna gəldik. Qonaqlarımı yola salmışam, ortalığı yığışdırmışam. Ev çox, yəni yığışdırmağa bir şey yox idi. Bir tək toz soranamalıyam. O da ertunca yatıb deyə səs olmasın istədim. Sabah eləyəcəm onu. İndi burada özüm üçün istirahat edirəm. Yoğurtum da yanımda. Evdə qatıq bitən kimi mütləq yoğurta hücum edirəm. Çünki axşamlar mütləq ağartı nəsə içirəm. Bugünüm mətbəxtə keçdi, amma mən elə gəlir ki, sizin bəyənəcəyiniz bir video olacaq. Çünki daha çox yeməklər hazırladığım vloglar çox bəyənilir. Ona görə ümid edirəm ki, siz də bəyənərsiniz bu vlogu. Belə, əgər bəyənsəz, like etməyi və kanalıma abunə deyilsinizsə, abunə olmağı unutmayın. Hələlik, bir sonraki videoda görüşərik inşallah.